Həm Türkiye, həm də Pakistanın Qarabağ uğrunda vətən müharibəsində Azərbaycana önəmli dəstək olub. İslamabadda keçirilən Pakistan, Türkiye ve Azərbaycan Xaricişlər Nazirlərinin üç tərəfli görüşündə Nazir Ceyhun Bayramov bildirib ki, Azərbaycan bu dəstəyi yüksək qiymətləndirir. Bu dost ölkələr Ermənistanın işğalını, hücumlarını və müharibə cinayətlərini qınadılar. Suverenliyimizə və ərazi bütövlüyümüzə əsaslanan müzakirəni dəstəklədilər və dövlətlərin sərhədlərinin tanınması məsələsini, ədalətin təsis olunmasını beynəlxalq aləmdə kifayət qədər yüksək səslə bəyan etdilər. Biz bu prinsipial mövqeyi son dərəcə yüksək qiymətləndiririk. Bu üç ölkə tarixi, coğrafiyası, dini, mədəniyyəti, adət-ənənələri baxımından çox yaxındır. Hər üç ölkənin əməkdaşlıq sahələrinin son dərəcə geniş olduğunu bilirik. Ölkələrimiz keçmiş ticarət əməkdaşlıqlarımızı daha da genişləndirir. Bu əməkdaşlığın genişlənməsinin regionda və dünyada sabitliyə, rifaha və davamlı inkişafa müsbət faydası olacağına inanıram. Türkiye'nin Xaricişlər Naziri Mövlud Çavuşoğlu ise qeyd edib ki, Azərbaycan bölgədə sülhü qoruyacaq və işğaldan azad etdiyi torpaqlara rifah gətirəcək. Pakistanın, Azərbaycanın öz torpaqlarını Ermənistanın işğalından azad etməsi məsələsində göstərdiyi dəstəkləri də təqdir edirik. Davamlı sülhün təmin ediləcəyinə ümid edirik. Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 11 yanvar tarixində Moskvada keçirilmiş görüşünün nəticələrini yaxından izləyirik. Azərbaycanın işğaldan azad etdiyi torpaqlarda rifah və sabitliyi təmin edəcəyinə əminik. Pakistanın Xaricişlər Naziri Şah Mahmud Qureyşi də ölkəsinin Dağlıq Qarabağda atəşkəsi dəstəklədiyini deyib. O, Cammu və Kəşmir məsələsində nümayiş etdirdikləri mövqeyi görə Türkiyə və Azərbaycana təşəkkür edib. İslamabadda keçirilən üç tərəfli görüşün dövlətlər arasında əlaqələrin daha da genişlənməsinə səbəb olacağını vurğulayıb.